Pekin Olimpiya oyunlarının açılış mərasimində Azərbaycanı Əli Əhmədov təmsil edəcək. Pekin 2022 qış Olimpiya oyunlarının rəsmi açılış mərasimində Azərbaycanı baş nazirin müavini Əli Əhmədov təmsil edəcək. Bu barədə Çin Xarici İşlər Nazirliyi məlumat yayıb. Xatırladaq ki, Pekin 2022 qış Olimpiya oyunları fevralın 4-dən 20-sinə dək davam edəcək. Maraqlı və dəhşətli bilirsiniz nədir? Əli Əhmədovun Pekin 22 qış olimpiya oyunlarının açılışında iştirak eləməsi nə böyük xəbərdir ki, onu da Çin Xarici İşlər Nazirliyi verir. Nazirlər kabinetinin mətbuat xidməti yoxdur mu? Xarici İşlər Nazirliyinin mətbuat xidməti yoxdur mu? O xəbəri dəmi biz Çin Xarici İşlər Nazirliyindən almalıyıq. Edirək ki, Pekin 2022 qış olimpiya oyunlarının açılış mərasimində iştirak edəcək qonaqlar arasında Rusiya prezidenti Vladimir Putin, Pakistanın baş naziri İmran Xan, Qazaxıstanın prezidenti Qasım Jomart Tokayev, Qazaxıstanın Burutu, Qırğızistan prezidenti Sadır Japarov, Tacikistan prezidenti Emanoli Rahmen, Türkmenistan prezidenti Qurbanqulu Berdiməhəmmədov, Özbekistan prezidenti Şavkat Mirziyoyev, Misir prezidenti Əbdülfəttah Əs-Sisi, Tiran və diktator Sisi, Səudiyyə Ərəbistanı Vəliəhd Şəhzadəsi Məhəmməd İbn Salman, Qətər Əmri Şeyx Təmim bin Həməd Al Tani, Əbu Dabi Şəhzadəsi Şeyx Məhəmməd bin Zayed Əl Nəhyan, Polşa Prezidenti Andrei Duda, Serbiya Prezidenti Aleksandr Vučić, Singapur Prezidenti Halima Yakob, Beynəlxalq Olimpiya Komitəsinin rəhbəri Thomas Bax ya da Baks, BMT-nin baş katibi Antonio Guterres, BMT Baş Assambleyasının prezidenti Abdullah Şahid, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Todas Adhanom Ghebreyesus da iştirak edəcək. Yəni, Əli Əhmədov çox güclüdə və çox seçkin bir topluluğun içində olacaq. Çox maraqlıdır ki, prezident İlham Əliyev olimpiya oyunlarına bu qədər marağı ola-ola və idmanı ölkədə haradasa idmanın simvolu sayıla-sayıla sayıldığı halda niyə 2022 Pekin Olimpiya oyunlarında iştirak etməyəcək, o maraqlıdır.